Salamətnik dostlar. Bu videomuzda sizə necə YouTuber olmaq haqqında video təqdim edəcəm. Ə e, ilk olaraq YouTuber olmaq üçün təbii ki, müəyyən bir nitlərə sahib olmalıyıq və sadəcə sizə YouTube-un qaydalarını izah edəcəm. Olaraq YouTube studiyaya daxil oluruq. Bəli dostlar, bu bizim eğitim videolar kanalımızdır və biz bu kanalı açdığımız artıq səhv etmirəmsə 4 ya 5 gündür və 4-5 gün ərzində yaxşı bir nəticə əldə etmişik. Deməli 70 abunent olmuşuq və görünür yuxarıda. Və 4.2 baxış vaxtı saatla ədənilmişik. Baxışlarımız da 327-dir. Burada olan videolarımızın məqsədi insanlara yeni videolar çəkməkdir və ətraflı məlumat üçün də kanalımıza videolarə baxa bilərsiniz. İc ora qazanmaq üçün ilk qayda budur. İç qaydamız göründüyü kimi 1000 abunəçi və 4000 saat da çatmaq lazımdır və artıq YouTube-un 2023-cü ildən belə bir qaydası var ki, yalnız 4000 saat deyil, 10 milyon short videosu izləməklə də YouTube bizim ıı, pul qazanmağımızı aça bilər, aktiv edə bilər. Və ilkin olaraq göstərilir ki, burada 1000 abunənin 70 abunəçisini artıq biz doldurmuşuq, geriyə 930 abunəmiz qalıb və 3 saat ictimaiyə baxış azdır. Və burdakı məlumatda da görə Burda son güncellemə 16 yanvar 2023-dür, lakin short videolar 48 saat ərzində yenilənir. Yəni biz artıq 4.2 saat baxış əldə etmişik, göründüyü kimi. Lakin burda 3 saat olaraq göstərir. Bu 18 də dördü 48 saat ərzində, yəni 2 gün ərzində yenidən yenilənəcək. Və bizim burdakı qaydamız bundan ibarətdir ki, qazanmaq üçün çox ol var, bəli məsələn izləmə səhifəsində reklamları, shorts lent reklamları, üzülüklər, supers, supers deməkdir, super təkliflər deməkdir, təşəkkürlər deməkdir. Yəni izləyirsiniz müəyyən bir həddə çatdıqdan sonra sizin videolarınızı bəyənib sizə supers təkliflər adlandıb müəyyən məbləğdə pul göndərə bilər və shopping, shoppingdə öz mağazanızda məhsulları kanalınızla paylaşıb onları, onları reklam edib link qoyaraq bunu eləsən, daha çox ə, abunə eldə edə bilirsən, daha çox satış əldə etmiş olarsan və daha çox pul qazana bilərsən. Yəni YouTube-dan tək əldə etməli olduğunuz şey 1000 abunə, 4000 saat deyil. Bunlardan da əlavə olaraq burada görünən 5 e şey etsəniz, 5 yazını yerinə yetdirsəniz daha çox pul qazana bilirsən. Məsələn, izləmə səhifəsində reklamlar. Bu birinci şərt. Burda baxış səhifəsində reklamlardan bütün YouTube Premiumdan qazanc əldə edə bilərik. Bu da deməkdir ki, videonu atdığımız zaman videonun önündə və arxasında reklamlar çıxır. Bu reklamları aktiv elə elədiyim zaman artıq YouTube bizə müəyyən məbləğdə pul ödəyəcək və bu pullarla qazanc əldə edirik. Shorts linkli reklamlarda budur ki, Shorts videoları izlədiyimiz zaman onların əvvəllərində özünüz də gördüyünüz kimi 5 saniyəlik reklamlar çıxır və bu 5, 10, 15 saniyəlik reklamlardan siz plan edə bilərsiniz. Üzvlər eksklüziv bonuslara giriş üçün aylıq ödəniş edən üzvlərin fan klubu yaradırsınız. Yəni bunu yazıldığı kimidir. Fan klubu yaratdıqdan sonra isə eksklüziv bonuslara giriş üçün aylıq ödəniş edirlər və sizin fan klubunuzda daxil olurlar. Super təkliflər isə yenidən deyim, video atırsınız, videonuz çox maraqlı və çox əla tutub. Bu zaman artıq insanlar sizin super təkliflərdən sizin videosuna məhəmmədə pul ödəyirlər shopping. Shopping diaries bir məhsulu düzəltmək istəyirsiniz və bunu YouTube-da kanalınızda paylaşırsınız və bu zamanda artıq insanlar sizin videonuzu izləyib həmin məhsulu almaq istərsə, həmin məhsulu almaq istəyirsə, orada link yerləşdirirsiniz və həmin linkə daxil olurlar və oradan alış-veriş edirlər və bu sayədə də sizdən pul qazanmış olurlar. Siz onlardan pul qazanmış olursunuz. Bəli dostlar, tək şərt pul qazanmaq üçün 1000 abunə, 4000 saat deyil və ya qısa short videolarından 10 milyon baxış deyil, çünki 10 milyon baxış bilirsiz, biraz çətin bir məsələdir, lakin hər şey bizim əlimizdədir. Tərsəz video atarsaq, gündə 2, 3, 4 ədəd short videosu atsaq, 10 milyon baxış əldə etmək mümkün olar. Əlbəttə bu bizdən asılıdır. Burada qazanmaq üçün çox hal var, bu YouTube studionun bizə göstərdiyi qaydalardır. Və burada eğitim videolar kanalımız artıq 4 gündür istifadə edədir. 70 videom, 70 abunemiz var. 4.2 saat baxış vaxtımız var. Baxışlarımızsa 327-dir. Sizdən xahişimiz kanalımıza abunə olmaq, videomuzu like atmaq və daha çox belə videoların gəlməyini istəyirsinizsə, kanalımızda bildirişləri açın və biz hər video yapdığımız zaman sizin qarşınıza çıxsın. Sağ olun dostlar, gələn videolara qədər.